Gündəli həyatımızda yol çox önəmli yerlərdən birini tutur. Hər birimiz istər piyada, istər sürücü, istərsə də sərnişin olaraq bu və ya digər formada yol hərəkəti iştirakçısıyıq. Bu səbəbdən yolda baş verən hər hansı mənfi hadisələr əhvalımıza birbaşa təsir edir və bu problemlərin həlli yalnız müxtəlif dövlət qurumlarının səmərəli fəaliyyətindən deyil, həm də cəmiyyətin bizim birbaşa bu prosesdə iştirakından asılıdır. Bu məqsədlə sizə Bir Yoldayıq layihəsini təqdim edirik. Bir Yoldayıq kampaniyası çərçivəsində istifadə ediləcək maarifləndirici təbliğat vasitələri, ictimai nəqliyyatdan istifadə edən kütlənin fikirlərinin öyrənilməsi, müxtəlif dövlət qurumları və qeyri-hökumət təşkilatları ilə əməkdaşlıq və sair sosial yönümlü aksiyalar qeyd etdiyimiz problemlərin həlli yollarını tapmaqda kömək olacaq. Məqsədlərimiz fərqli olsa da, biz bir yoldayıq.